Respublikanın hər bölgəsində olduğu kimi qar Kürdəmiri də Ağrupəyə bürüyüb. Axşam saatlarından yağmağa başlayan qar qısa vaxtda intensivləşir. Səhəri Ağrupəyə bürünmüş görən uşaqlar dərhal qar topu oynamaq üçün parklara, xiyabanlara üst tutublar. Rayona qarın bu qədər yağması sakinlərin sevincinə səbəb olub. Valideynlər körpələri ilə, uşaqlar dostları ilə birlikdə qar gəzintisinə çıxıblar. Biz də onların qar sevincinin şahidi olduq. Səhər-səhər durdum ki, qar yağıb. Yəni Kürdəmirə hələ belə çox qar yağmamışdı. Belə əhval ruhumuz yaxşı oldu. Uşaqlar da parkda oynayır. Səhər-səhər durdum, gördüm ki, qar yağır. Deyim uşaqlarla gələk parkda biraz oynayaq. Çox yaxşı təsir bağışladı. Səhər-səhər ayılıq gördük ki, hər yer qardı. İlk dəfə deyil qarın yağdığı, bir neçə dəfə yağma, amma bu cür yağma ilk dəfə idi. Qar yağdı, səhər-səhər ayılıq gördük, hər yer ağab baxdı. Uşaqlarla yığışıb gəldik, kənd oynamağa qar tapıb. Getdikcə daha da güclənən qar yollarda avtomobillərin hərəkətinə də öz mənfi təsirini göstərib. Güclü qar avtomobillərin hərəkətində fasilələr yaradıb. Hazırda yolların qardan təmizlənməsi istiqamətində aidiyyatı qurumların canlı qüvvəsi və texnikası əraziyə cəlb olunub və lazımi zəruri işlər həyata keçirilir. Eyni zamanda qarın yağışı davam edir və qarın qalınlığı təqribən 10-12 sm-ə çatıb. Qeyd edək ki, Kürdəmirə qarın bu qədər yağması illər öncə müşahidə olunub. Elvin Qudrətov, Aqil Əsədov, Musa Qəmbərov bu gün informasiya proqramı üçün.